80'ler serialının aktyoru Rasim Öztekin infarkt keçirib. Big Az Türk mediasına istinadən bildirir ki, bugün günorta saatlarında aktyorun səhhəti qəfildən pisləşib. Onun ürəyi tutub və yerə yıxılıb. Rasimə göstərilən ilkin tibbi yardımdan sonra ürəyinin fəaliyyəti bərpa edilib və təcili olaraq xəstəxanaya yerləşdirilib. Hazırda tibb müəssisələrindən birində müalicə olunan Öztekin'in səhhətinin yaxşı olduğu deyilir.